Bakı şəhəri Səbail rayonu Üzeyir Hacıbəyev küçəsi 18 ünvanında yerləşən Love City kafesinin fəaliyyəti dayandırılıb. RTV xəbər verir ki, bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, Dövlət Yanğın Nəzarəti Xidməti tərəfindən sözügedən obyektdə keçirilən yoxlama zamanı yanğın təhlükəsizliyi sayəsində çoxsaylı nöqsanların mövcud olduğu, həmin nöqsanların insan həyatı və ya sağlamlığına, ətraf mühitə və dövlətin əmlak maraqlarına birbaşa təhlükə yaratdığı müəyyən edilib. Belə ki, obyektin tavan, divar və pilləkən qafəsinin bərkidilməsi üçün mənşəyi bilinməyən yanan materiallardan ibarət bəzək üzüklərindən istifadə olunub. Həmçinin təxliyə planı mövcud deyil və obyekt yanğın zamanı insanların köçürülməsinə kömək edən qurğularla tam təmin olunmayıb.